Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram Səhiyyə televiziyasının efirində. Tibb xəbərlərinin vaxtıdır, studiyada Günel İbadovadır. Baku City Hospitalın uroloq-androloq Mirik Mətqiyasovun sponsorluğu ilə izləyirsiniz xəbərləri. 050-662-6992 nömrəsinə zəng edib, böyrək daşlarınızdan tamamilə ödənişsiz qurtula bilərsiniz. Çünki Pertukan üsulu ilə icbari tibbi sığorta xətti ilə Baku City Hospitalda bu əməliyyatlar Mirik Mət həkim tərəfindən icra olunur. Keçid edək xəbərlərimizə. 15 yaşlı gənc səhər yerində ölmüş vəziyyətdə tapılıb, səbəb isə yatmadan əvvəl 1 litrdən çox enerji içkisi içmək olub. 15 yaşlı yeniyetmə yaşadığı evdə ölü tapılıb. Məlum olub ki, Türkiyə vətəndaşı Tamer Arslan yatmazdan əvvəl 1 litr enerji içkisi içib. Az yaşlının hərəkətsiz və reaksiyasız vəziyyətdə uzandığını görən yaxınları təcili yardım çağırıb və vəziyyəti polisə xəbər edib. Hadisə yerinə gələn sağlamlıq qurumları Tamerin öldüyünü müəyyən edib. Aparılan ekspertiza nəticəsində məlum olub ki, gənc həddindən artıq enerji içkisi qəbul etdiyi üçün həyatını itirib. Artıq süni intellekt, Alzheimer və demensiya kimi xəstəlikləri çox əvvəlcədən və daha dəqiq diaqnoz qoymaqla müəyyən edə bilir. Bu tibbin və texnikanın, elmin yeni möcüzəsi haqqında dinləyək. Süni intellekt modeli çoxsaylı məlumat mənbələrində yüksək dəqiqliklə demans diaqnozunda inqilab eləyir. 51.269 iştirakçının yazılı razılığı əsasında xəstəlik tarixçəsi, demoqrafik məlumatları, laboratoriya nəticələri, fiziki və nevroloji müayinələri, qəbul etdiyi dərmanlar, neuropsixoloji testləri, funksional qiymətləndirmələr və ardıcıl maqnit rezonans tomoqrafiya skanları daxil olmaqla bir çox məlumatları araşdırılıb. Tibb üzrə fəlsəfə doktoru Vijay Kumar Malesunun rəhbərliyi ilə aparılan tədqiqatın cavabları Nature Medicine jurnalında dərc edilib. Araşdırma nəticələrinə əsasən süni intellektin nevroloqlar tərəfindən müəyyən edilən 30-dan çox demensiya növünün dəqiqliklə diaqnozunun qoyulması müşahidə edilib. Süni intellekt son Alzheimer və ürəyin framingan müayinəsindən dəqiq diaqnozunda geniş istifadə edilən CAT Boost cihazını belə kölgədə qoyub. Tədqiqatçılar süni intellektin doğru yüklənən məlumatlar əsasında süni intellektin diaqnoz qoymada rəqiminin olmadığını bildirib. İsti havadan evə girən kimi soyuq kondisionerli otaqda oturmaq sağlamlığınızı necə zədələyir bilmək istəyirsinizsə, mütləq növbəti xəbərimizi diqqətlə izləyin. Kondisionerdən istifadə etmək sağlamlıq üçün təhlükəlidir. İstiyə düşən hər kəsin arzusu kondisionerli otaq tapıb orada gizlənməkdir. Ancaq soyuq dəymədən əziyyət çəkməmək üçün kondisionerlərlə diqqətli olmaq lazımdır deyə Moskva Səhiyyə Departamentinin ilkin tibbi yardım üzrə baş mütəxəssisi Andrey Tijelnikov xəbərdar edib. O məsləhət görüb ki, isti havadan sonra temperaturun kəskin dəyişməsi və sürətli soyuması orqanizmdə stressə səbəb olur. İmmun müdafiəni azaldır. Viruslara və bakteriyalara qarşı həssaslıq yaranır. Ona görə də otaqdakı temperaturu tənzimləmək və ya çiyninizə bir şey atmaq mütləqdir. Həmçinin gecələr kondisioneri söndürməyi unutmamağın da vacib olduğunu deyib. Gecələr yuxusuz qalanlar daha tez qocalır və üzü daha çox qırışır. İnanmırsınızsa, bu tədqiqatların nəticələrinə baxın. Yuxusuzluq insanı qocaldır. Alimlər müəyyən edib ki, insanın xarici görünüşü onun nə qədər yatmasından asılı olaraq dəyişir. Yuxusuzluqdan əziyyət çəkən insanların üzündə qırışlar daha çox olur, dəri quruyur və göz altında qara ləkələr əmələ gəlir. Bütün bunlar hüceyrələrin bərpası üçün kifayət qədər vaxtın olmamasıdır. Həkimlər ən azı 7 saat yatmaq lazım olduğunu hər zaman qeyd edir. Lakin əksəriyyəti lazım olan saatdan az yatır və bu onların həm sağlamlığına, həm də görünüşünə mənfi təsir göstərir. İyul ayında qarpız yemək olarmı? Yoxsa avqustu gözləməliyik və üstəlik qarpız və yemiş seçərkən necə etməliyik ki, zəhərlənməyək? Tərəvəzləri doğru seçməyin üsullarını mütəxəssislər izah eləyir.
İyulda qarpız və yemiş almaq olarmı? İyul ayında qarpız və yemiş almaq olar, lakin müəyyən qaydalara riayət etmək lazımdır deyə fermer Denis Vastrakov bildirib. Mütəxəssis bu kimi bostan bitkilərini yalnız lazımi sənədləri olan qanuni satıcılardan almağı məsləhət görüb. Meyvənin ölçüsünə diqqət yetirmək lazımdır. Ən böyük qarpız və yemişlərə üstünlük verməyin. Qarpızın qabığı hamar, parlaq və qabarsız olmalıdır. Yemişin tam yetişməsinin əlaməti isə içindəki toxumlara bağlı damarların şəffaf olmasıdır. Yoxlamanın son mərhələsində isə qarpız toxumlarının rənginin təhlilidir. Onlar qara və ya tünd qəhvəyi olmalıdır. Meyvənin əzməsi isə təbii olaraq qırmızı və aromatik formadadır. Gündə sadəcə bir diş sarımsaq yeməklə sağlamlığınızı necə möhtəşəm bir gücə çevirə bilərsiniz? Bax, bu barədədir növbəti xəbərimiz. Mütəxəssislər 30 gün ərzində hər gün bir diş sarımsaq yeməyin orqanizm üçün faydalı olduğunu bildirir. Sarımsaq vitamin və minerallarla, B6 vitamini, C vitamini, selenium və manqanla zəngindir. Onun tərkibindəki əsas maddə isə allisindir. İlk həftədə immun sisteminin gücləndiyini görə bilərsiniz. Sarımsaq antivirus və antibakterial xüsusiyyətlərinə görə təbii antibiotik hesab olunur. Qəbulun 12-ci günündə sarımsaq ürəyinizə təsir etməyə başlayır. Xolesterolu və qan təzyiqinin aşağı salmağa kömək edir. Ürək xəstəliyi riskini isə azaldır. 3-cü həftədə sarımsağın zərərsizləşdirici xüsusiyyətləri təsir göstərməyə başlayır və bədəninizdən ağır metalları çıxarır. Alimlər 30-cu günün tamamında isə enerji səviyyənizdə və səhhətinizdə ümumi artım hiss edə biləcəyinizi qeyd edir. Bəs siz necə sarımsaq yeməyi sevirsiniz? Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Xatırladım ki, xəbərlərin baş sponsoru Baku City Hospitaldır. Sağlamolun.az saytında isə daha çox tibbə dair məlumatlar oxuya bilərsiniz. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.